Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala eşrefil enbiyai vel murselin Nebiyyina Muhammed ve ala alihi ve sahbihi ecmain. Alemlerin Rabbi olan Allah'a hamdler ve senalar olsun. Onun Resulü ve elçisi Muhammed sallallahu aleyhi ve selleme Allah'ın salamı ve salatı olsun. Onun ailesine, sahabelerine ve qiyamət gününəcən onun ardınca gözəl şəkildə gedənlərə Allahın salamı olsun. İlk öncə qardaşlarım, aləmlərin Rəbbi olan Allaha həmdlər, şükürlər edərək deyirik ki, müvəffəq edib bizi onu zikr etməyə, ona itaat etməyə, onu tərif etməyə çağırılan bir məclisdə olmağa. Elhamdülillah, yüzlərlə və minlərlə insanlar nəfslərini həlak etmək üçün çıxmış olduqları yollara baxmayaraq, aləmlərin Rəbbinə həmdlər olsun ki, nəfslərin təmizlənməsi, günahlardan arındırılması, Allaha itaət edilməsi üzərində Allah müvəffəq edib onu zikr etmək üçün yığışmağa. Qardaşlarım, Şeyx Abdurrazzaqın nəfsin günahlardan təmizlənməsinin 10 qaydası adlı bir kiçik, həcmli, böyük, dəyərli, mənalı bir kitabı var. Hansı ki, hər bir insana, hər bir müsəlmana həyatında lazım olan bu qayda, nəfsinin günahlardan təmizlənməsi və bunun yolu və bunun yolları ən önəmliləri, ən mühümləri. Və ilk öncə qardaşlarım, insanın öz sinəsində, bədənində daşıdığı nəfsi var. Hansı ki, onun işi böyükdür. Əzəmətli bir halı var. Ya insanı həlak edəcək, ya da insanı xilas edəcək. Ya məhv edəcək, ya dirçəldəcək. İki haldan, iki yoldan birinə gedən nəfslərdən olacaq. Başqa üçüncü yol olmayacaq. Onun üçün, qardaşlarım, Quran-ı Kərimə baxdığımız zaman Allah Azza və Cəllə bir neçə böyük məxluqlarına and içir öz kitabında. Və insan bilməlidir, əgər Quran-ı Kərimdə aləmlərin Rəbbi olan Allah and içirsə, ondan sonra önəmli bir məsələ gəlməlidir. Böyük bir məsələ gəlməlidir. Mühüm bir məsələ gəlməlidir. Və Allah and içirsə, insan ona diqqət eləməlidir. Çünki aləmlərin Rəbbi olan Allah and içir, çünki mühüm bir məsələ qeyd olunacaq. Allah Azza və Cəllə وَالشَّمْسِ وَضُحَاهَا and içir, qardaşlarım, ardıcıl olaraq bir neçə yerdə. And olsun günəşə və onun saçdığı şəfəqə. And olsun ondan sonra zuhur edən aya. And olsun günəşin arxasınca çıxan gündüzə. And olsun günəşi bürüyən gecəyə. And olsun göyə və onu qurana. And olsun yerə və onu döşəyənə. And olsun nəfsə və onu yaradıb kamilləşdirənə. Ona günahları və Allahdan qorxmağı təlqin edənə. Nəfsini günahlardan təmizləyən uğur qazanmışdır. Qardaşlarım, bax, nə qədər andlar gəldi. Önəmli olan Allah Azza və Cəllə 8 yerdə, 8 ayrı ayədə and içir. Və sonra Allah Azza və Cəllə buyurur ki, nəfsini günahlardan təmizləyən uğur qazanacaqdır. Və həmçinin ikinci bir məsələ Allah Azza və Cəllə qeyd edir. Vaqad xabə mən dəssəhə. Onu günahlarda batıran isə
ziyana uğrayacaqdır. Kardeşlerim, bu andlar böyük andlardır. Əzəmətli andlardır. Və Allah Azza ve Celle qeyd edir nəfsi. İki nəfs var insanın öz sinəsində daşıdığı. Ya onu nicata çatdıracaq, qad əfləhə mən zəkkəhə, onu günahlardan təmizləyən artıq uğur tapmışdır. Qardaşlarım, burada Allah Azza ve Celle'nin istəyi, muradı, kim ki xeyirlərdə öz nəfsini, itaətlərdə onu Allah'ın istədiyi kimi tərbiyə edəcəksə, qad əfləhə mən zəkkəhə, uğur tapıb o kəs ki, onu təmizləyib. Təmizliyin əsası onu xeyirlərdə, itaətlərdə, itaəti artırmaqda Allaha yönəldilməsindədir. Şərlərdən uzaq durulmasında. Və həmçinin qardaşlarım, Allah Azza və Cəllə antlardan sonra ilk öncə nicad tapan nəfsi gətirir, qeyd edir. Sonra isə vaqad xabə mən dəssəhə. Artıq ziyana uğrayacaq kim ki onu alçaldı. Dəssəhə nə deməkdir qardaşlar? Bu insanın öz nəfsini alçaltması, tapdalaması, əzməsi, kiçik görməsi. Həqir, təhqir olunan bir mənziləyə çatdırması. Və bu da günahlardan başqası ilə olmur. Allah Azza və Cəllə qardaşlarım insanı şərif olaraq, şərəfli olaraq, üstün olaraq, izzətli olaraq var edib və yaradıb. Və yaratdığını dediyi zaman inni ca'ilun fil ardı xəlifə. Mən yer üzərində xəlifə, canişin yaradacağam. Qardaşlarım, xəlifə, canişin Allah Azza və Cəllənin itaətlərində olan əmirlərinə Ləbbeykə ya Allah deyən huzurundayam, sənin üçün varam. Bu yoluma sənin üçün çıxmışam. Aldığım nəfəsim də, baxdığım baxışım da, attığım addımım da, vuran qəlbim də sənin üçündür. O zaman sən onu üstün edəcəksən. Və yaxud da onu alçaldaraq vaqad xabə mən dəssəhə. Artıq o nəfsini alçaltmışdır və o alçaldan da ziyana uğramışdır. Vallahi böyük bir ziyandır. Sonucu əbədi Allahın rəhməti, cənnəti, məğfirəti olan bir yermi? Hansı ki ondan sonra yoxdur. Və yaxud da insan nəfsini alçaldaraq az bir vaxtda ömrünün yaşadığı bir qismində hansı ki vallahi bilmir ki Rəbbim ona nə qədər həyat verib. Nə zaman öləcəyini bilməyən bugün öləcək. Çünki sən bilmirsən. Sənin üçün bugün sondur mu yoxsa deyilmi? Nə zaman öləcəyini bilməyənin ölümü bugündür. Çünki sənin üçün sabah yoxdur. Hey qardaşım, insana düşməz, yaraşmaz. Aləmlərin Rəbbi olan Allaha günahlarla qarşısına getmək. Necə çıxacaqsan qarşısına, suallar verəcək sənə. Soruşacaq. Sələflər deyirdilər ki, ən çox qorxduğum qiyamət günü aləmlərin Rəbbinin məndən soruşması bildin, bildiyinə nə əməl etdindir? Qorxuram bundan. Çünki şiddətin qalxdığı gün olacaq. Yətəmiz nəfslə Allah Azza və Cəllənin qarşısına gedəcəksən ya da alçalmış halda günahlarla onun qarşısına gedəcəksən. Vaqad xabə mən dəssəhə. Ziyana uğrayacaq onu alçaldan.
Çünkü kardeşlerim, Allah Azze ve Celle sana hürmetli bir nefs verip, sen hürmetlisin. Hatta kardeşler, şer'i ehkamlarda dikkat edip baktığın zaman görürsen ki insan hürmetlidir. Bilmeden hata iken, kardeşlerim, İslam'da diye deyilen bir şey var, kampulu var. İnsanın bir parmağının, hatta kardeşlerim, alimler oynaktan mı oynaktan değil mi kesilse diyesinin ne kadar olması hakkında danışır. Bir parmak beş deve. Ne zaman ki hemin el sahibi Allah'a itaat edendir. Ne zaman ki günahlarda özünü alçaltmayıp. Bəs oğrunun eli de hemin kıymetlidir mi? Değil kardeşim. O kıymetini, hürmetini Allah'a asi olarak günah ederek indirmişti. Bir dinarın dörtte birinde oğrunun eli kesler. Kıymetsiz 5-10 manata. Muhammed sallallahu aleyhi ve sellem deyir ki Allah lanet etsin. Bir yumurtaya göre eli keslene. İnsan ucuz değil, kıymetlidir. Lakin bu ucuzlaşmanı, nefsinin alçaldılmasını, hürmetten düşmesini insan özünü günahlarda alçaltmakla edir. İnsan özünü günahlara, haramlara atmakla özünü helak edir. Kardeşlerim, hürmetli nefs, insan özünü hürmet eden, kıymetini bilen, Allah'a qulluqda ucalan, kardeşlerim, heç bir zaman aşağı olana razı olmaz. Ben razı değilim aşağı olana. Şerifli nefs, şerafetli nefs, üstün nefs, üstün olandan başkasına razı olmaz. Üstün olandan başkasına razı gelmez. Üstün olan bilirsen mi nedir? Bir yerde, bir yerde diz çöküp, baş koyup, bel bükmek. O da alemlerin Rabbi olan Allah'ın kabağında. Ucalmak mı istiyorsan? O zaman tek olan, qahhar olan, izzet sahibi olan, aziz olan Allah'ın kabağında çökersin. Allah'a kul olanı Allah özünden başkasına kul etmez, ettirmez. Allah'a kul olan ondan başkasına kul olmaz. Kiminse qabağında çökmez, eğilmez, sınmaz ve kırılmaz, mümkün değil. Mesele bedenlerin getmesinde değil, qalblerin Allah'ın izzetiyle izzetlenmesindedir. Kimse kırabilmez, diz çöktürebilmez. O vaxta kadar ki günahların qabağında diz çökmemişsin. Bu nefse hürmet eden kardeşlerim, öz izzet yerini bilecek. Sen buna, bu bedene Allah'ın karşısında baş eğmeyden başka yerde baş eğmeyi layık görmeyeceksen. İçkilerden başın yere düşmeyini layık görmeyeceksen. Allah'tan gayrisine yalvarıp rezil olmağı layık görmeyeceksen. Ne dünyaya, ne dinara, ne dirheme köle ve kul olmayacaksan. Allah'a kul olduktan sonra Rabbim seni özünden başka kimseye ne mühtaç etmez, ne de kulluğa razı etmez. Bu olmaz. Ve sen bu şerefli nefse üstün tutmakla onu izzetlendir. Üstün olanlar öz nefsine bundan başkasına razı olmurlar. Bundan başkasına razı olma olmaz. Vallahi olmaz. Bu nefsi bir tek yerde alçaldasan, diz çöktürersen, baş koydurasan, o da Allah'ın qabağında, emirlerinin qabağında, qadağalarının qabağında, başka yerde müsəlman mümkün değil, çöksün. Müsəlmana yaraşmaz özünü bu hallarda alçaltması.
Müslüman baxmalıdır, ən üstünə getməlidir. Hansının sonluğu, aqibəti daha tərifə layiqdir. O işi seçməlidir. Şanlıqda yeriyəndə əğvun birin qoyub öbürsün götürəndə necə diqqət edirsənsə o şəkildə bu nəfsi qorumalısan. İzzətin saxlamalısan. Qardaşlarım, şeyx bu yerdə insanın salih olanın nəfsin və həmçinin dəni aşağı olan özünü günahlarda qiymətsiz edənin nəfsini misal çəkir və gətirir. Üstün olan onsuz da razı deyil günahlara. İstər təklikdə olsun, istər xəlvətdə olsun, istər millətin gözünün qarşısında olsun. Onun üçün fərq etməz. İxlas girən qəlbə nifaq girməz. Qəlbi Rəbbim Allahdır deyə vuranın qəlbinə özünü kiməsə göstərməsi girməz, yaraşmaz. Olmaz, oturmaz. Mümkün deyil bir qəlbdə iki şey olsun. Birinə razı olmalısan, birini sevməlisən. Birinə görə əmrləri yerinə yetirib qadağalardan çəkinməlisən. Qardaşlarım, bal arısı yalnız çiçəklərə qonar. Minlərlə çirkabın içərisində bir gül olsun, bal arısı ondan başqasına getməz. Lakin şeyx burada misal çəkir, aşağı olan nəfs isə milçəyə bənzər. Harada nəcis var, pislik var, minlərlə güllüyün, çiçəkliyin, bostanlığın, sahələrin içərisində minlərlə gül olsun, çiçək olsun. Gedib, nəcisin tapıb, onun üzərinə qonacaq. Onun üçün, qardaşlarım, insan öz nəfsini gərək tərbiyələndirsin. Tərbiyələndirsin, xeyirdən başqasına getməsin. Çirkabın ətrafına özü getməsin. Çünki həlak yolu ilk öncə bundan başlayır. İnsanın haramlara tərəf yol tutması, haramlara boylanması, haramlara baxması, sonra qəlbi istəyir, sonra əli uzanır, sonra ayağı gedir, sonra olanlar olur. Sonra isə olanlar olur. Qardaşlarım, şeyx deyir ki, onun üçün insanın öz nəfsini günahlardan təmizləməsi çox önəmlidir. Özünə nəsihət edən bir müsəlmana lazımdır ki, böyük bir inayət göstərsin nəfsinin çirkaba getməməsinə, günahlardan təmizləməsinə, həyatı boyunca özü ilə mücadilə eləyib müharibə aparmasına, nəfsi ilə cihad etməsinə, özünü doğru düzgün yönətməsinə. Necə ki, qardaşlarım, insan dünyavi şeylərdən ən üstün olanına razı olar, aşağı, çirkab, murdar, bəyənilməyən kimsənin sevmədiyi bir şeyə getmədiyi kimi öz nəfsinə də onu bəyənməməlidir. Çünki insan, qardaşlarım, Allah Azza və Cəlliyə itaətlə həm dünyadakı bəlalardan qurtarar, həm də ahirətdə Rəbbim onu üzü nurlananlardan, ağ olanlardan və ağaralanlardan edər. Qardaşlarım, hər birimizin bildiyi, daima oxuduğu bir hədis var. Mağara sahiblərinin hədisi. Hansı ki, üç nəfər yağışdan qorunmaq üçün onlar mağaraya gedib girirlər. Sonra isə bir daş düşür, mağaranın ağzını bağlayır. Onlar daşı itələməyə çalışırlar. Lakin görürlər ki, bu onların gücündə və qüvvətində olan bir şey deyil buradan çıxmaq, nə də daşı çəkmək. Bilirlər ki, onları yalnız oradan Allah Azza və Cəllə qurtara bilər.
Necə ki daim insanın qəlbində bu olmalıdır. Çətinliyə düşəndə də, rahatlıqda olanda da, hər bir halında, hər bir halında qəlbin atmasıyla, damarlarda qanın axmasıyla, gözün görməsiylə, dilin danışmasıyla qardaşım burada vuran səndə yalnız Allah olacaq. Allahla vuracaq. Dil Allahı xatırlayacaq. İnsan özünü hesaba çəkəcək. Danışdığım, dediyim, etdiyim, getdiyim, baxdığım, sözüm, söhbətim, oturduğum və durduğum bu Allah üçündür mü? Bugün özünü hesaba çəkməyənin sabah hesabı ağır olacaq. Nəfsin təmizlənməsi üçün bugün təmizlənməsin. Sabah qardaşın pas atan dəmri odla kirin tökmək üçün odla təmizləyərlər. Yandırıb pasın tökərlər. Allah Azza ve Celle sənə imtihanın suallarının cavabını öz kitabı olaraq danışmış kəlamları olaraq göndərir. Verilib bu sənə, subhanallah. Bəyan edilib sənə. Allah Azza ve Celle bildirib. Onun üçün insan baxmalıdır, həyatına təhqiq eləməlidir. Nəfsinin təmizlənməsi yolunda həm dünyada, həm də ahirətdə uğur qazanmaq üçün. Həmin o kəslər qardaşları mağarada deyirlər ki, bizi buradan Allahdan başqa kimsə qurtara bilməz. Gəlin dua edək, Allaha yalvaraq, ondan istəyək və hər bir kəs Allah üçün etdiyi bir salih əməlini desin və zikr etsin. Söylə, qardaşım, sən, de. Və bu anda, qardaşlarım, bu an hər bir kəs öz nəfsində düşünsün. Allah qatında sənin belə bir hala düşdüyün zaman, mağaranın qapısını daşlar bağladığı zaman, səni oradan çıxarda biləcək bir əməlin var mı? Var mı bir əməlin? Səninlə bərabər yola çıxa bilərəm mən? Mağara bağlansa məni həlak edəcəksən. Bəlkə də mən səni həlak edəcəm. Yola çıxmadan hesaba çək. Yola çıxmadan hesaba çək. Var mı belə Allah qatında bir əməlün ki, ya Rabbi, bax bu sənin üçündür. Etdim ki, sən razı qalasan. Məndən razı olasan, ya Rabbi. İnsanlar olmasa belə, var mı Allah üçün tərk etdiyin bir günahın? Nəfsin istəyir, canın istəyir, amma Allah istəmir deyə tərk etdiyin. Aləmlərin Rəbbi olan Allah razı deyil buna və mən tərk edirəm dediyin, var mı belə bir əməlin? Var mı valideynlərə gözəl davranmağın? Var mı əmirlərində sabaha qədər yatmadan itaətində durmağın? Var mı fürsətin olduğu halda, gücün yetdiyi halda, pulun olduğu halda zinalara getmədiyin? Var mı işçilərin haqqını kəsmədiyin? Var mı zülm etmədiyin? Var mı qardaşım, var mı? Sorğuya çək özvü. Sual elə özvə, soruş. Nə etmişəm? Əgər bu gün canın alınsa, Allah səndən razı olar mı bu əməllərlə? Və soruşulsa səndən, əgər bilsən ki, sabah sənin son günündür, bugün sənin son nəfəsindir, nə etmək istəyərsən? Allahım, itaətlər etmək istərəm. Sən öləcəyimi bilmirsən axı. Vallahi bugün sənin son günündür. Öləcəyini bilməyən üçün son günündür, qardaşım. Əgər canın alınsaydı, geri qayıdıb nə etmək istəyərdin? Namaz qılmaq, sədəqə vermək, yaxşılıq etmək, Quran oxumaq, əzbərləmək, əməl etmək. Sənə nə qədər ki fürsət diyarındasan, geri qayıtmaq lazım deyil, buradasan. Elə, elə sən buradasan. Rabbir cüun, Rəbbim geri qayıtar demədən sən buradasan. Nə qədər ki fürsət diyarındasan.
nə qədər ki nəfəs alırsan, fitnələrin çoxaldığı, qəfil ölümlərin artdığı bir dönəmdə atdığın addımın Allahdan başqası üçün olmasın. Baxdığın baxışın Allahdan başqası üçün olmasın. Tutduğun əlin Allahdan başqası üçün olmasın. Vuran qəlbin Allahdan başqası üçün olmasın. Aydındırmı? Və bunlar əməllərin sayılırlar. Biri deyir, mən zina eləmədim. Dedi ki, mənə Allahdan qorx. Hədis uzundur, sadəcə bu məqamı önəmlidir bizim üçün. Biri zinanı tərk elədi. Biri qulun haqqını qorudu. Biri də valideynlərinə gözəl bir şəkildə itaət elədi. Gözəl övlad oldu. Və Allah Azzə və Cəllə onları hər qeyd etdikləri bir əməllərində oradan çıxartdı. Qardaşlarım, alimlər deyirlər ki, sizin zənniniz nədir? Orada onların içərisində onlardan biri salih olmasaydı. İkisi salihdi. Bəs biri salih olmasaydı, həlak olacaqdılar hamısı. Üçü də həlak olacaqdı. Həm dünyada, həm ahirətdə. Həlak olacaqdılar. Onun üçün, qardaşlarım, insan təmizləsin nəfsini. Sən bilirsən, sənin hansı günahların var. Sən özün özü hesabı çəkməyə daha layiqsən. Onun üçün, vallahi, oturduğun yerdən, durmadan, qalxmadan, məclisdən çıxmadan, çünki bilmirsən buradan çıxacaqsan, çıxmayacaqsan, bilmirsən bu nəfəsdən sonrasını alasan, almayasan, durmadan tövbə ilə yerində, qəlbində, sən bilirsən, tanıyırsən özünü. Estağfurullah, ey Rabbi, tövbə edirəm, ey Rabbim, etdiklərimdən, bilərəklərindən, bilmədiklərimdən, birincisindən və sonuncusundan canımı məndən razı olmadığın halda alma, ya Rabbi. Əgər canımı alacaqsansa, məndən razı olduğun zaman al. Sən yalvarmalıdır Allaha daima. Və həmçinin, qardaşlarım, bizim nəfsi hesaba çəkmək lazımdır dediyimiz zaman, bu belə anlaşılmasın ki, insan özünün özü üzərində haqqı yoxdur. Yəni, adam yatmasın, və ya yeməsin, və ya evlənməsin, və ya dincəlməsin, və ya nəfsini dinləndirəcək bir şeylər etməsin, uşaqları ilə oturmasın, ailəsi ilə istirahətə çıxmasın. Bu demək deyil, qardaşlarım, səfallaşılmasın. Muhammed sallallahu aleyhi və səlləm deyir ki, sənin nəfsün sənin üzərində haqqı var. Biz deyirik ki, nəfsi bezdirib öldürmə. Nə də nəfsi çox səhlənkar buraxıb, nə dünyada, nə də ahirətdə həlak eləmə. İkisinin arasında bir yol tut. İkisinin arasında bir yol tut. Həm itaətdə et, yatmaq istədiyi zaman yatsın, amma gecə namazını da qılsın. Yemək istədiyi zaman yesin, amma orucların da tutsun. Malından özü üçün xərcləsin, kasıbın haqqını da görsün. Aydındır mı, qardaşlarım? İnsanın nəfsi ona şiddətli bir şəkildə üzərinə düşmək üçün deyil. Sadəcə deməyimiz budur ki, bu danışığımız nəfsin təmizlənməsi üçün günahlarda alçaltma. İtaət et dediyimiz zaman onu boğ öldür demirik. Bəli, biz deyirik ki, günahları bütünlükdə tərk et, itaətləri bacardığın qədər et. Aydındır mı? İki şeydən nə səhlənkarlıq olmamalıdır, nə də həddi aşmaq olmamalıdır. Nə də həddi aşmaq olmamalıdır. Sonra isə, qardaşlarım, insan gərək üzlərin ağaracağı gün Rəbbinə qovuşacağı gün üçün salih əməllər etsin.
Çünkü o gün bazı üzler ağaracak, bazı üzler qaralacak ve her bir kəs etdiyini öz karşısında tapacak. Allah Azze ve Celle kardeşlerim o gün bütün qullarını bir yere cəm edəcək. Bütün insanlar, alemlerin Rəbbi Allah'ın karşısına cəm olacaq. Elə bir şiddetli gün olacaq ki, Rasulların Allahümme sallim, sallim, Allahım qoru ve salamatlıq et ve nəfsim, nəfsim dedikleri gün olacaq. Şiddeti böyük ve hədisdə geldiği kimi Rəbbim bugün elə bir qəzəblənmişdir ki, bundan öncə heç bir zaman belə qəzəblənməmişdir. Vallahi qardaşlarım, vallahi və billahi və tallahi, az bir həyatımızda, az bir əziyyət çəkməklə, o günün şiddətindən qurtarmaq üçün Allah'a yalvarmaq lazımdır. Ya Rabbi, qurtar bizləri. Nəfsimizi günahlarda sənə qarşı günah edərək alçalmağa izin vermə. İtaətlə izzətləndir. Bizi ucalt. Bizi ucalt sənə itaat etməklə. Çünki qardaşlarım Allah Azze ve Celle buyurur ki, biz haqqı araşdırmağa bəhs edirik. Haqların araşdırılması Allah Azze ve Celle'ye aid olacaq. Kimsənin kimsədən gizlini qalmayacaq. Hər bir kiçiyə və böyüyə görə hesab çəkiləcək. Hər bir kiçiyə bu nəfsin 50 il ərzində, bəziləri 30 il yaşadığı müddətdə elə bir əməllər eləyirlər ki, subhanallah. Allah Azze ve Celle ədalətlidir, qardaşlarım. Kimsəyə zərrə qədər zülm etməz. Adam 30 illik ömründə cəhənnəmdə əbədi qalacaq qədər murdar və çirkin əməllər eləyib, subhanallah. Dəyər mi qardaşım bu 30 ili, 40 ili, 50 ili Allahdan başqası üçün yaşamağa? Vallahi dəyməz. Bu günəçən yaşın necə keçib bilmirsən? Saçın necə ağarıb bilmirsən? Gücün necə gedib bilmirsən? Belin necə əyilib bilmirsən? Cavanlığın itib? Küçədə baxıb öz yaşadığın kimi gördüyün əmi deyir sənə, baba deyirlər sənə. Sən elə üçündə elə bilirsən uşaqsan və belə davam eləyəcək. İnsanlar elə zənn edir ki, boşu boşuna buraxılacaqlar və Allah Azza ve Celle boşu boşundan mı yaradıb? Yerlərin və göylərin arasında olanlar oyun üçün mü yaradıb? Oynamaq üçün gəlməmsən. Az bir müddətdə əbədi bir həyata, cənnətə, vallahi dəyər, vallahi dəyər. Sağlam qəlb sahibləri, ağıl sahibləri, onlar bilirlər ki, İnnə Rabbəkə ləbil mirsad. Həqiqətən sənin Rəbbin nəzarət edir. Sən nə deməkdir bu, subhanallah, bilirsən nə deməkdir? Bu işin gecəsi və gündüzü, gizlini, uca dağları, dərin mağaraları, dənizin dibi və dəryası olmaz. Bu iş ciddidir. Bu işin zarafatı olmaz. Bu iş zarafata gəlməz. Bu işlə zarafat edilməz. Ya əbədi bir xoşbəxtçilik, ya əbədi bir bədbəxtçilik. İki yol, iki yol, başqası olmayacaq. Fəriqun fil cənnəti və fəriqun fil səhir. Bir dəstə cənnətliklər, bir dəstə cəhənnəmliklər olacaq. Onun üçün sağlam ağıl sahibləri, səlim qəlbləri olanlar, onlar bilirdilər ki, insan öz nəfsini hesaba çəkməlidir, təmizləmək üçün. Ya yuhallazina amanu taqullaha wal tanzur nafsun ma qaddamat lighad innallaha khabirun bima ta'malun. Əzəmətli ayədir. Ey iman edənlər, Allahdan qorxun. Sizdən hər biri baxsın.
sabah üçün Allah'ın qarşısında duracağı vaxtda nə hazırlayıb? Və Allah deyir, Allah'tan qorxun. Allah'tan qorxun. İnnallaha xəbirun bimə təhməlun. Qardaşlarım, böyüdür bu məsələ. İnnallaha xəbirun. Şübhəsiz ki, Allah xəbərdardır etdiklərinizdən. İşin gizlini yoxdur. Hər şey aşkardır. İşin zarafatı yoxdur. Hər şey ciddidir. İnnallaha xəbirun. Allah deyir ki, qorx Allahdan. Allah xəbərdardır, bilir. Xayın baxışı da bilir. Kimsə bilməsə belə, kimsə görməsə belə, kimsə hiss etməsə belə, sinələrdə gizli olanı da damarıdır, qanında axdığın, yəni beynindən keçəni, düşündüyü. İnnallaha xəbirun bimə təhmənun. Allah etdiklərinizi bilir. Allah xəbərdardır. Bax, Umar ibn Xattab nəfsinizi hesaba çəkilmədən öncə hesaba çəkin deyir. Radiyallahu anhu. Yevme idin tu'raduna. O gün Allah'ın qarşısına çıxacaqsınız. Sizdən heç bir şey Allah'a gizli qalmayacaq. Heç bir şey Allah'a gizli qalmayacaq. Fudeyl ibn İyad rahimehullah deyir ki, kim hesaba çəkilmədən öncə özünü hesaba çəkərsə, qiyamət günü hesabı asan dolar. Suallara cavabı olar. Suallara cavabı olar. Xoşbəxtçiliyi daim olar. Və kim bu gün özünü hesaba çəkməzsə, nəyi niyə etdim özünə deməzsə, ilk öncə özünə hesab verməzsə, Allahın kitabı və onun rəsulunun sünnəsinin tərəzisinə özünü qoymazsa, peşmançılığı daim, xüsranı və ziyanı əbədi olacaq. Onun üçün insan çəksin özünü hesaba. Meymun ibn Mehran, Allah ona rəhmət etsin, deyir ki, təqva sahibi olan mömin özünü bir kəsin öz şərikini hesaba çəkdiyindən daha şiddətli bir şəkildə hesaba çəkməlidir. Şəriklə sənin aranda nə var? Dünya, mal. Hesaba çəkir ki, çünki itirəcəyi dünya var və qazanacağı dünya var. Müəyyən bir vaxtda olan, hansı ki, qazandığının hesabını verəcək. Qazanırsan, sən yaşayırsan bundan, amma bunun hesabı veriləcək. Halalı hesab, haramı əzab olan dünya. Haramı hesab, halalı hesab, haramı əzab olan dünyadır. Haram elədimsə əzab olacaq. Halaldırsa hesab olacaq. Niyə sevimsən ey dünya? Biz demirik dünyadan Rəbbim bizə verməsin. Rabbənə ətinə fid dünya həsənə. Allah Azəvə Cəllə öyrədi bizə bir müsəlmanın öz Rəbbindən istəyəcəyini. Ey Rəbbimiz dünyadan da bizə ver. Ahirətdən də ver və cəhənnəm odundan qoru. Amma dünyaya görə ahirətini zay etmə. Hayıfdır, vallahi hayıfdır. Hayıfdır. Onun üçün, qardaşlarım, Ömər ibn Xattab radilanhu öz nəfsini bir gün hesaba çəkir. İnsanlar, mən möminlərin əmriyəm deyə fəxr eləmirdilər, qardaşlarım. Ömər ibn Xattab gəldiyi yoldan, şeytan qorxusundan yolunu dəyişən Ömər. Şeytan yol dəyişir. Nəinki bunu özü günah eləsin, hə? Şeytan yol dəyişir. Adama bax, subhanallah. İslamın onunla izlətləndiyi bir Ömər. Nəfsini hesaba çəkdiyi zaman deyir ki, ey Ömər ibn Xattab, ey Xattabın oğlu, möminlərin əmrisən, hə? Bəh, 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 deyir. Möminlərin əmrisən, hə? Əgər Allahdan qorxmasan, Allah səni hesaba çəkəcək.
Günahları tərk eləməsən, Allah səni hesaba çəkəcək. Möminlərin əmri sən bəh deyir. Özü özünü danlayır, subhanallah. Kimsən sən? İstər əmir ol, istər başçı ol, istər xəlifə ol, istərsə də adi biri, sıravı biri ol. Fərq etməz. Hər kəs Allahın qarşısında eyni duracaq. Həsənül Basri rahimahullah Qiyamə surəsinin 2-ci ayəsini oxuyur. Və lə uqsimu bin nəfsin ləvvamə. And içirəm peşmançılıq çəkən nəfsə. Baxın, qardaşlar, neçə yerlərdə Allah Azza və Cəllə and içir və nəfsi gətirir. Önəmlidir insanın, bax, bu kiçik bədənində daşıdığı, iki sinəsinin, belinin və sinəsinin arasında daşıdığı can. Ya əbədi xoşbəxtçilik, ya əbədi bədbəxtçilikdir. Bu ayəni oxuyur, and içirən peşmançılıq çəkən nəfsə. Hansı nəfsdir o? Kimin nəfsidir? Qardaşlarım, kimin nəfsidir o nəfs? Həsənül Basri rahimahullah deyir ki, bu müminin nəfsidir. Hansı ki, daimən özünü danlayar. Çoxunu az görər. Çoxunu az görər. Adam özünü danlayır, hesaba çəkir yatmamışdan. Necə qardaşlarım, bir tacir, bir ticarətçinin öz dəftəri olur. Ya şərikini hesaba çəkəcək, ya özünü. Bugün gəlirim nə olub, qazancım nə olub, itirdiyim nə olub. Və istəyir ki, əgər bir şeydə itiribsə, sabahsı gün onu yenidən təkrar etməsin. Bir daha ona qayıtmasın. İşçilərinə də tapşırır, əlinin altındakılarına da. Və sən də bu şəkildə özünə də tapşıracaqsan, söz verəcəksən. Evdə ailəyə də tapşırarsan, naqisi gördüyün zaman, uşaqlara tapşırarsan, itaat üzərində özü tərbiyə edəcəksən, sonra da onları. Qardaşlarım, etmək istədiyim bugünlük tövsiyəm budur. Əgər Rəbbim asanlaşdırarsa və bizə yenidən görüşməyə izin verərsə, nəfsin günahlardan təmizlənməsinin Şeyxin saydığı 10 qaydanı qeyd edəcək və hansı ki, başlıq olaraq deyim, onlardan birincisi tövhiddir. Əgər Rabbim izin verərsə, asanlaşdırarsa qardaşlarımızla görüşümüzü, inşallah birinci qayda tövhid, hansı ki, o özəkdir günahlardan təmizlənmək üçün və əsildir. Allah Azza və Cəllə bizi eşidib fayda alanlardan etsin. Rəbbim məclislərimizi mübarək etsin və daimi etsin. Allah Azza və Cəllə ölkəmizə, millətimizə bərəkət versin və xeyir üzərində ölkəmizi və millətimizi qorusun. Qardaşlarımızdan xəstə olanlara Rəbbim şəfa versin və üzərimizdən xəstəlik bəlasını Allah Azza və Cəllə qaldırsın. O sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi və səlləm.